həsədkarlıq etmə yinə. Allahın neymətlərinin düşməni olma yinə. Allahın qəza və qədərinə çıxma yinə. Üstəlik həsədkar insanlar rahat yata bilmir. Qonşu təzə maşın alır, yata bilmir gecə. Ay, bu maşın yanı idi. Bu maşına var yolu idi. Ay, bu pulu haradan aldı? Hesablar edir. Bu maşını, nə qədər maaş alır bu? Bu necə toplayıb bu pulu? Narahatdır, yata bilmir gecə səhərə kimi. Əzab deyil bu. Əzabdır bu. Ey yazıq olan həsədkar, özünə zülüm eləmə, yazıqsan. Yata bilmirsən. Yiyə bilmirsən, içə bilmirsən. Gülməyin belə zorlar olur. Gülməyin zorla həqiqi gülə bilmirsən. Çünki qəlbində qurtlar yer gəlir. İxlasla.com saytı tərəfindən təqdim olundu.